Bumpani, İtalyan məhsulları, Sultanı İstirahət Mərkəzi, VIP Dental, Tuşlu Ailəvi İstirahət Mərkəzi və Köklə Sazı Saz Evi təqdim edir. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, gününüz uğur olsun inşallah. Həftə içi 5 gün kanalların lideri Lider TV-də teleməkanın ən reytingli, ən sevilən reytinglərdə keçən həftə də verilişimiz birinci oldu. Ona görə tamaşaçılarımıza təşəkkürümüzü bildirmək lazımdır və gələn müğənnilərdən mənim tələbim canlı ifalardır. Ona görə də bu canlı ifalar olan yerdə həmişə veriliş baxımlı olur. Əməkdaşlar, zəhmət olmasa sakit danışın yuxarıdakı əməkdaşlar. Çünki sizin səsiniz düşür bu studiyaya. Zabir, redaktorumuz Zabir. Səhər üstündən yağlı yemirsən, səsin çox çıxır. Hə, və bu gün də istədim ki, yenə həmişə olduğu kimi asılışda həftənin bir günü mən Köklə Sazı Saz Evimin tələbələrinin bir qismi buradadır, görürsünüz. Bəzi müəllimlər var, deyir ki, ay mən müəlliməm, ay mən buyam, amma bizim gördüyümüz iş budur, göz qabağındadır. Görünən kəndə nə bələdsi. Bunların hər biri bizim yetirmələrimizdir. İnşallah gələcəkdə bunlardan nazir də ola bilər, polis rəisi də ola bilər, nə bilim, bazarda meyvə satan da ola bilər, bilmək olmaz. Amma bugünkü gündə bunların hər birinin, mən bu Dədə Qorquddan bizə miras qalan aşıq sənətinin sirlərini öyrədirəm. Və Lider TV-nin rəhbəri sağ olsun ki, bizlərə bu şəraiti yaradırlar. Amma bu işləri isə mən öz şəxsi büdcəmlə görürəm. Sponsorsuz bir ildən çoxdur. Bax, bu işləri mən görürəm. Bunu da özüm deyirəm ki, bəzi insanlar da bilsinlər ki, yəni bu iş çətin bir işdir. Ayda bir dənə veriliş olur. Həftədə bir dəfə olan veriliş var. 15 dənə sponsor var. Amma bizim verilişin bir ildən çoxdur. Öz şəxsi büdcəmlə bu verilişi həyata keçirirəm. Ona görə də bizim Azərbaycan xalqı sağ olsun, erişənliklər var olsun, toylarımız bol olsun ki, biz də o bəzi müğənnilər kimi 5 dənə maşın, 5 dənə ev, villa onları etmirik. Mən o, istəsəm mən də onları edə bilərəm, amma mənim, bax budur, mənim villalarım da, maşınlarım da, bax bu gördüyümüz bu işlərdir, bu tələbələrimizdir. İndi istərdim ki, bu Köklə Saz Evinin tələbələrindən birgə klasik havalarımızdan olan aşıq havalarından Cəlili havasıdır. Bu da Dərələyizdə aşıq Cəlil olub, Dədəl Əskər bunu Cəlili havasının onun adına bağlayıb, çünki çox gözəl aşıq olub. Siz də Köklə Saz Evinin üzvü olmaq istəyirsinizsə, orada aşıq sənətinin sirlərini öyrənmək istəyirsinizsə, dostluq günə tətinin yanına gələ bilərsiniz. 7 yaşdan 50 yaşacan, amma bir tələbəm var, artıq onun 70 yaşı var. Gürcüstandandır, bir nənədir. Öyrədirəm onu, tam səmmi deyirəm, nənənin sözün yaxşı mənasında olsa yumuşaltmışam nənəni, bir gün gətirəcəm saz əlini deyir onu ki, bir baxın görün ki, öyrənmək heçə bax gec deyil, hətta 70 yaşında da öyrənmək olar. İndi isə bizim bu Köklə Saz Evinin, bunlara bax, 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 keçən həftə mənim verişimə bir qadın, bir xanım gəlmişdi, indi elə geyinib gəlmişdi ki, inan Allaha, mən utandım onu, əslində gəlmişdi oraya, sonra dedim, xanım, get bir geyiminizi daha dəyiş, bizim veriş biraz o formada deyil də, biraz abırı geyinmək lazımdır, ismətli geyinmək lazımdır, ən azından mən aşıq namiqəm, verişin aparıcısı aşıq verişidir. Amma bizim bu balalarımız, maşallah olsun, görürsən, bətürü çək yaxından, görürsən, abırı buna, maşallah olsun, bax, belə olmalıdır. Mən hər zaman muğam oxuyanlara və aşıqlara ən çox verişimizdə onlar olur. İndi birdən olur ki, toya gedən müğənnilər də olur, indi nəyəsə çağırıram. Onlara da buradan üstü deyirəm ki, gələndə bizim verişə, bax, belə abırı, ismətli geyinib gəlmək lazımdır. İndi isə bizim tələbələrimizdən birgə, efir boyu bizim əlaqə nümrələrimiz gedir. Dostlar, xahiş edirəm, efirdəyəm, zəhv vurmayın. Çünki telefona cavab verə bilmirəm. Verişdən sonra Köklə Saz Evinin üzvü olmaq istəyirsinizsə, buyurub gələ bilərsiniz. Hazırsınız, dostlar?
Təşəkkür, təşəkkür əziz tələbələrim. Amma mən səs rejissorunun bu gün gündəliyinə 2 yazacağam Elçinin. Çünki səslənmə çox sıfır idi, bəyənmədim. Çünki yaxşı səslənmə olmanda, effekt yaxşı olmanda səni həmişə tərifləyirəm, amma bu gün sənin gündəliyinə 2 yazacağam. Hə, bəs nə? Burada dərsinizi bilməyəndə 2 yazacağım da sizə də. De görüm. Bu nədir, bala? Sənin kəmərin adın açıldı, ha? Aha. Adın nədir sənin? Sadiq Göyçəli. Sadiq Göyçəli. Nə şey öyrənmisən, Sadiq? Bu gün dədəl əsgərdən. Daha de görüm, bir şey de görüm, nə öyrənmisən? Hərəniz bir mən şey deyin, dostlar. Mən istəyirəm ki, bu aşıqların oxumağı olmasa da belə, əziz dostlar, lal aşıq olmasın. Heç olmasa, şeirsə də deyə bilsinlər. Kəmərin zanda asılıb, əskərsən, maşallah, bunu saxla. De görüm, nə görürsən, ay, betir. Deyə də şeir deyə, elə bir yatırsın səni. Can qurban eylərəm, layıqdır, layıq. Sazı biraz belə, ay, sağ ol, bunu da belə tut, ay, sağ ol. Can qurban eylərəm, layıqdır, layıq. Gələ bununla de, can qurban eylərsən, layıqdır, layıq. Kimə? De görüm. Can qurban eylərəm, layıqdır, layıq. Yar kümətləbini tez qanan olar. Qaş ilə, göz ilə işarət bilə. Özünə deməmiş söz qanan olar. Can qurban olsun, o əhdir dilə. Qaşını oynada gözündən gülə. Dilim tərpənməmiş dərdimi bilə. Qurbanam gözünə göz qanan olar. Ələsgör söyləyər söz müxtəsəril. Ağılda kamıldır, kamılda dərin. Hərə bir ağızla deyə aferim. İstəsəm əzizdə 100 qanan olar. Halal olsun sənə. Sən ki, heç elə Ələsgər babanın elə şiiri, hər dəfə biri var ki, oxuyurlar, uşaqlar, bunlar nə oxumalıdır? Ala, bula, boş keçir. Hamı bildiyi də uşaqlar nə oxumalıdır? Belə, ay, xoruz, nə bilim, ay, belə şeylər öyrənirlər. Amma bu, elə bir deyək, keçən dəfə dil dövməz dedi, dudaq dəyməz dedi. Halal olsun bala sənə. Mən bilirəm ki... Dədə Ələsgəri, rəhmət, ustadım, Namiq müəllimə təşəkkürümü bildirəm, can sağ ol. Sənə verənə şükür, sən bir, sən. Bətür, gəl bura görəm, belə də. Bətür, necəsən? Yaxşı. Bir buca dur, can, can. Yaxşısan? Mən sənin nəyinə? Sertsən. Sertsən, mən buna sert, ürəyəm də. Rus dilində danışmayı bilir, qulaq at. Mən buna saz öyrədirəm, bu da mən rus dilində öyrədir, uşaqlar biləsin. Hə, şeyi bilsən? Gəl, de görüm, nə bilsən? Belə həzin, həzin, qəmli oxuma, yaralı sinəmi dağlama bilbil, ağlayan yanda dərdin gəmli ürəyəmə toxuma, ağlayan yanda ağlama bilbil. Sənin ürəyinə mən qurban olum, sənin ürəyin var? Can, betür, Allah sağlasın, sən? Mehriban Qaraçöplü. Qaraçöplü, de görüm Qaraçöplü ölüm. Aşıq olub diyar-diyar gəzənin əvvəl başda pürkəmalı gərəkdir. Oturub durmaqla ədəbin bilə mərifət elmində dolu gərəkdir. Ay, sağ ol. Sən də görmə, el oğlu. Bunda anası Gədəbəylidir, ya da Ağzəbədlidir, deyirəm, bala. Ağzəbədli olsaydın sən, muamuxayan olardın da, sən saz ifə edirsənsə Gədəbəyə çəymişsən, deyə görüm. Onlar Ağzəbədli. Yaxşı, Ağzəbədli, deyə qadıyalım, deyə. Aşıq olub diyar-diyar gəzənin. Bir sözü hamınız demən, yaxşı, deyə, bir də gələn dəfə başqa şeyir öyrən. Aşıq olub diyar-diyar gəzənin əvvəl başda pürçamalı gərəkdir. Oturub duruşunu ədəblə bilənin, mərfəti elmindən dolu gəlir. Oturub duruşunu yox, oturub duranda ədəbin bilə, mərfət elmindən dolu gəlir. Sən nə gətirmirsən mənə? Amma sizə hədiyə. Hədiyə gətir görürüm, bax görürsünüz uşaqlar, hədiyə ilə gəlmək lazımdır. Yəni, boş-boş gəlmək nə lazımdır? Hədiyə, hə, dostlar? Hədiyə ilə gələndə etsin, adamı ürəyə dəstirəsin. Bax, bax, gör nədir, nə gözəl, yaxından çək kameraman. Xoş ovqatın bir yaşı. Bu ayın, inşallah bu ayın 27-si xoş ovqatın bir yaşı olacaq. 27-si. İnşallah. Yaqın ki, indi 27-si bir yaşımızı təmtəralı keçirəcək. O gün olsun, 10 yaşımız olsun inşallah. Təşəkkür. Gözəl hədiyədir. Bunu gözəl bir yerdən asacağım. O birisi, Əmir xanım. Bir də sizə sözüm var. Nə sözüm var mənə? De görüm, nədir bala? Xoş ovqatın bir yaşı mübarək olsun. Belə neçə illər 100 yaş. Yaxşı, ağlama, niyə ağlayırsan? Can, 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 öpürəm sən. Gəl görəm, sən özünü təqdim elə. Süleyman Rəşəd oğlu. Hardansan sən, ölüm? Mən Aqsafadan müəllim. Ay, eşq olsun, Hüseyin Arif vətəninə, sən? Ağırxan Qazaqlı. Bir de görüm bir şeir. Aşıq əlin uşaqlıq variantı da, ha? De. Sənsiz qüssəm kədərim, çağlar atar lan balam.
ürəyim dərddən yaralar, bağlar atar lan balam. Bəs də qəsdimi hey durduğun. Gündəliyinə sən ki yazacağım. Ay, bax, bax. Ay, haradan gəlibsən oğlum? Daşkəsəndən buna geyimə bax. Yəni bu nənəsi yanıma gətirəndə bu yayın gördüm ki, bir qəşəng bunu gətirib üstündən də bunun bir jilet geyindir. Vay nənə, nə olub? Ay uşağa soyuq olar. Dedim 42 dərəcə isti var, nənə. Gördüm ki, Nizan aşığın deyir, düz deyir. Aşığın gərək səsi biraz qoruyasan səsini, de görüm. Əfvan sorça ana kəmsə var. Qocalmazmı şair də var. İnsan aldadandır həyat, sinəmə bir qılınc çaldı qocalmaz. Yox, əhval sorsan aşkam savad, qocalmazmı şair cavad, insan aldadandı həyat, bir qılınç saldı qocaldım, elədi. Sən? Rəvan Yevlağa. Yevlağa deyirlər qar yağıb, ha indi? De görüm. Aşıq olub diyar-diyar cəzənin, əzəl başdan pür kəmalı gərəkdir. Oturub durmaqla ədəbim bilə, mərifət elimdə dolu gərəkdir. Təşəkkür, bu eyni sözü hamımız demək, başqa-başı şeirə edirəm. Şeyin ködəmiri. Ha, ködəmirə quzu kəsim. Şeir bilsən? Hə, mələ bilim, Şakirdən. Hə? Şakirdən, aşıq Şakirdən. Aşıq Şakir, Allah rəhmət etsin, de görüm. Allah rəhmət etsin. De. Manalı qarlı dağlardan, ceyranı çöldən xəbər al. Kəkliyi daşdan qayadan, sonanı göldən xəbər al. Yar-yarın sevər ürəkdən, əl götürməz saf diləkdən. Bilərziyi ağ biləkdən, şananı teldən xəbər al. At ərlanım, uyma vara. Hüsnüm məni çəkir dara, aşıq sənsə düz ilqara, Şakiri eldən xəbər al, Şakiri eldən xəbər al. Allah rəhmət etsin, aşıq Şakirə Sadiq dədə baləsi, deyək, masalı. Sadiq masalı. Yaxşı, deyək. Bəhman vətənoğlundan, min il bizdən sonra gələn nəvələr, gəlmişik, getmişik, nə biləcəklər. Yadigar qalmasan onlara bizdən, biz nələr etmişik, nə biləcəklər. Bax, görürsün, sağ ol, bax, bu gözəl şehirdir, hər bir... Onu mənə evə görüm. Oradan bir dənə... Ritim, bir mahnı sal, oyna görüm. Üzünü çevir, oyuza kamera, bir oyna görüm. Kişi kimi, bir əsir kişilər kimi oyna görüm, bir mahnı. Dostlar, siz də Köklə Saz Evinin üzvü olmaq istəyirsə, dostlar, Künətətinin yanına gəlin. Heç bir kanalda, heç bir incəsənət aləmində, ümumilikdə heç bir elə bir müəllim yoxdur ki, bu boyda özündən çox tələbələrini önə çəkə, onlara bu şəraiti yaradır. 7 yaşında bu uşaqlar artıq sifəti bir brenddir. Elə bizim oxuyanlarımız var ki, nə bilim, məsələn, Zeynar kimi oxuyan yoxdur. Bizim burada bir gün oxuyanımız var burada, Zeynar Şamaxlı, Qara Zeynal, mənim dostum. Elə bir oxuyanlar, amma bizim bəzi kanallarımız var, qulaqları onların, oranın o aparcılarında, onların rəhbərin gözləri yaxşı görmürlər, qulaqları da yaxşı istəmirlər. Zeynal kimi oxuyanları çağırmırlar rəhbərə. İndi Zeynal var burada, Babək var, Kamil Eşdə bizim. Siz də Köklə Saz Evinin... Üzvü olmaq istəyirsə, dostlar, Künətətinin yanına gələ bilərsiniz. Kimiz bir yerdə bir dənə reklam deyin görüm. Kamera baxın, çək. Reklamlar. Reklamlar. Yaxşı, reklamlar olsun, nə deyirəm, reklamlar. Qorxud yadigarı, sazın sehrinə qoşul. Aşıq Namik Fərhadoğlu Köklə Sazı televiziya yarışmasının növbəti mövsümünə istedadına güvənən saz ifaçıları və aşıqları dəvət edir. Kökü dəlillərə yol açmış, gələcəyə mirasdır. Kimi sazı yaraşıq bilir, divardan asar, kimi meydana gəlib, köksünə basar. Kökümüzə bağlı yarışmaya qatıl. Əsas odur ki, sazın saz olsun.
kökdən gəl. Köklən gəl. Liderə gəl. Köklə sazı. Qalibə avtomobil hədiyyə olunacaq. Əlaqə nömrəsi 050-733-3343. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Qədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailəvi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zolaq, Şəmkir çayının da ərazidən keçdiyi, minerallarla zəngin buz kimi tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kotejlər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacalar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748, 070-288-6748. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorqud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-3343, 055-210-4005. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Təşəkkür. Yeni qoşulan tamaşaçılara salam veririk. Bir çox Azərbaycanımızın bir çox yerlərindən səhərlər gəldi. Hər kəs təşəkkürünü bildirir ki, bizə bu balalara görə və bizim mənim Instagram gəlsin ekrana, bizim əziz dostumuz, milyonların sevimlisi, ona sənətkar demək olar. O kimdir? Bizim Mirələm Mirələmov. Mənim əziz qardaşım, ədəbli, tərbiyəli bir qardaşım. Dünən bizim Şirvan Aşıq Şakir yadigarı, bizim əzizimiz Əvəzxan müəllimin, əməkdar artistimiz Əvəzxan müəllimin nəvəsinin toyuydu. Dünən Zabit müəllim də oradaydı, bir çox Abgül də oradaydı, bir çox sənəsi dostlarımız oradaydı. Elə Mirələm qardaşımız orada bir söz nəsinin mənasında bir peçətini vurdu. Mirələm oxumağından yoxdur bir nümrədir. Instagrama yazıb ki, nə yazıb? Görüm. İnstagrama deməli Mirələm qardaşımız yazıb ki, yəni insan gərək paxıl olmaya da, yəni biz siz necədir, bu paxıllıq varsa insanda, o insan hesaba irəli gedə bilməz. O Mirələmin də bir böyük ürəyi var. Deməli yazıb ki, Namiq qardaşım çox sağ ol, Zeynal müəllimi özü də müəllimi. Yəni görsən, həqiqətən müəllimlər müəllimisən, ha, yəni sənin oxumanın heç kəsin şübhəsi yoxdur, sən Alim Qasım o boyda böyük sənətkarımızın tələbəsisən də, səhv etmirəmsən. Və onun yolundan oxuyursan, çox alim müəllim ümumiyyətcə. Oxuyanların hamısının müəllimidir. Bu ildə konservatoriya daxil olmuşam, mənsub müəllim tələbəsi. Nə qalsın, tələbəsən, 70, babasan, 70 yaşın var təzədən. Hə, deməli, Zeynəl qardaşımızı efirdə görməyimizə görə çox təşəkkürümü bildirəm sizə. Bax, bunu bizim əziz, dəyərli dostumuz Mirələm yazır. Görürsən, baxıb bir dənə yazır burada, belə olmaq lazımdır. Və bugün bizim dəyərli musiqiçilərimiz, mən sizə çox dərin təşəkkürümü bildirəm və təşəkkür Kamil Sərməsovadır ki, Kamilin qrupudur, gözəl musiqiçilərimiz var olun, mən özümə borc bilirəm ki, çünki yaxşı peşəkar musiqiçisiniz. Özünü təqdim elə. Afiq. Afiq haralı? Sumqayıt. Sumqayıt. Sən lirikdən deyirsən? Yox. Niyə görürsən, hə? Bax, bu gənc, bu gənc. Bax, bunu, gəl bura görüm. Gəl bura görüm. Bu gəncin, əziz dostlar, bu Respublika birincisi olub, bu dünən bir gözəl tarif etdi ki, hər kəs bax, bu bizim, bu, Xasay. Haralısan, Xasay? Cəbrayıldan. Cəbrayıllı balası və gözəl bunu tarif etməyi var. Respublika birincisi olub tarif üzrə yaşında. Çox gözəl, çox gözəl ifa edir. Sən də uğurlar sənə. Sən, özünü təqdim elə. Elçin. Elçin kim? Məmmədov. Eşq olsun. Anar Fidayev. Anar Fidayev. Sən işdə buranın veteranısan. Aslan Zubalı. Aslan. Döydəv valisi. Sadiq Masallı mənim. Sadiq Masallı. Elçin Qubatlı. Elçin Qubatlı, əmi oğlu deyək.
Canan Orzov. Kim? Canan Orzov. Eşk olsun. Bərbərə get, darırı qadan. Zahir Qubadlı. Qubadlı. Kamil, yığmışsan mafiyanın hamısını Qubadlı. Var ol. Səs rejissorumuz da Elçin. Elçin bir nümrə dözüm. Arada cırnadıram Elçin ki, bu səsləri yaxşı versin. Bunlara bax, bax, bax. Aytan xanım. Bax, bax, bunlara bax. Görürsən, bizim rejissorumuz. Bunları tez-tez göstərir. Kisi burada əyləşiblər. Bunlar bizim gələcəyimizdir. Buna bax. Ha, bilirəm də sən bunların atasını. Sən köyünə oxuyanlardasın. Burada, adı nədir sənin? Gülas Ağcabədli. Gülas Ağcabədli oxuyandı. Bir dənə də görüm, Namiq müəllim. Namiq müəllim. Namiq müəllim. Mənə WhatsApp-dan atıb ki, Namiq müəllim istəyirəm mənim defrə çıxadı. Səs atıb görürəm ki, xarici, xumaq, 7 yaşında uşaq nə oxuyacaq. Amma sonra gördüm, əsas-əsas gəlir. İndi düzdür, qısırları var. Birinci kimdən başlayaq? Fusal Davul. Bah, bah, bah. Sən artıq bizim xalq artistimizsən. Xoş gəlmişsən. Çox sağ olun, Namiq müəllim. Verilişə dəvət edirsiniz. Allah sizi var eləsin. Sizin zəhmətinizi itirməli. Kamil qardaşıma da minnətdarım var. İtirmə. Qonaqlarımıza da təşəkkürümü bildirirəm. Kamil. Kamil sərbəst ol. Mənim dostum, dəyərli qardaşım. Mən o fürsətdən istifadə edib ekran qarşısında əyləşən bütün tamaşaçıları salamlayıram. Və çox sağ olun ki, Namiq müəllim. Mənim də öz həm tələbə yoldaşlarımdır, həm illərin dostlarıdır. Zeynanla, Babəşlə bir dəvət elədiniz. İnşallah ki, cümə edirəm verişimiz sahib seçilənlərdə olar. Çox danışığa yol verməyəcəm. Mən Zeynal, əziz dostlar, təxminən bir 15 il bundan öncə Zeynalı ilk dəfə Tovuzun Köhnə Qala kəndində mənim orada bir dəyərli bir dostum var, çox gözəl bir insan. Onun balasının toyunda Köhnə Qalada Tovuzda olduq. Zeynal orada bir oxumaq oxudu. Bəh, bəh, bəh. Ondan sonra yaxşı da yol yoldaşlığı var. Zeynal, xoş gəlmişsən əzim. Sən indi düzələb adını təzə qazansan da 45 yaş var yaş. Sən məmsən. Bu yaşda meşədə ağası qalmayıb. Xoş gəlmişsən əz qardaşım. Sağ ol Namiq, Allah səndən razı olsun qardaş. Sən sənətkarsan, o gözəl səsi işləyəcəyik dəyin. Mən də səni salamlayıram, tamaşaçıları salamlayıram. Çox sağ ol ki, bizi dəvət eləmişsən. Mən tez-tez çağıram ha, bunu dostlar. Hal-vaxt baxıram, məşallah. Azərbaycanın o yeri yoxdur ki, bir gün deyir, lirikdə toydayın. Bir gün bölgələri hər yerdə sənətkardır da. Çox sağ ol, çox sağ ol. Və dünən bizim verişimizdə bizim gənc muğam oxuyanımız Alma xanımın, Vüqar Əhmədin qızı dostumun, onun ad gününü keçdim. Bizim dəyəri dostumuz Elgiz Əliyev. Elgiz mənlə sonra getdi, oturduq bir çay süfrəsində bir çay içdik. Yəni, verişdən sonra olmalıdır da biz. Bir çay içdik orada. Söz çıxdı orada, dedim ki, sual verdim orada. Bizim Ayşə xanım Mehtiyevədə oradaydı. Sanım sizə desin, Alba xanım da oradaydı, bir çox oxu. Dedim ki, kimi bəyəndirsə oxuyanlardan, dedim, mənim öz muğam oxuyanların içində ən sevdiyim Mirələmdir. Məsələn, Mirələm oxumağa, mən saatlarla qulağa saram, doymuram onu oxumağına, bir çox oxuyanlar var, söhbət. Dedi ki, bir dənə yaxşı oxuyan var, Babək, dedim ki, Babək tanıyıram da, Babək Niftəliyev. Dedi ki, o da qardaşımızdır, gözəl oxuyur, dedi, Babək Şuşalı. Mən o tam səmmi deyirəm, yəni, rast düşməmiş. Hə, hə, amma bu qardaşımızın, burada hələ mənə bəyək deyir ki, boğazım ağrıyı, qov fanaqram bu. Hə, nə fanaqram bu? Bura fanaqram mı yerdir? Toyların sezonudur, hə, bu toyların sezonudur deyən bizi ürəyimizə alınacaq ilə toylarda qoyuruq. Mən sizə bir söz deyim, də xoş gəlmişsən, Babək Şuşalı. Mən də salam bilirəm, üz istəyirəm, elə bir onu qeyd edəyim, dəyəri tamaşaçılarımızı bizə ekran vasitəsilə baxan dünya Azərbaycanlılarını və öz Azərbaycanlılarımızı, Azərbaycanda yaşayan Azərbaycanlılarımızı salam verirəm. Təşəkkür edirəm qardaş dəvətiniz üçün. Var ol, uğurlar sənə, gözəl səsin, sən səsində, gözəl səsin. Xahişini, sözünü qırmadın, məni dəvət elədin, minnətdaram. Var ol, bax, belə oxuyanlar var, əziz dostlar, əlaqə nümrəmiz gəlsin. Babək kimi oxuyanlar, Zeynəl kimi, Kamil kimi, bax, belə yaxşı oxuyanlar. Əlaqə nümrələrimiz gəlsin, İnstagram və əlaqə nümrələrimiz. Zəhv vura bilərsiniz, sizlər üçün bu şəraiti yaradıram. İndi mən, sizdən hər ikiniz mənim verişimdə olmuşsunuz, oxumuşsunuz. Qoy, Babək, icazə versən. Əslində, Zeynala söz vermək istəyirdim. Qoy, Zeynal, gəl, gəl, səndən eşlək, Zeynal, gəl. Qoy, Zeynal oxusun, Zeynal, qara Zeynal, gəl, sən qadıyalım, gəl. Qaz, Zeynalın səsi elə-belə səs deyil, ha, Zeynal, maşallah. Allah səni qorusun, Zeynal, sən mənim dəyəri qardaşımsan, buyur. Karlı dağlar başında yarşın.
Zirvədən belə düş belə İnsanam zirvədə mən olmalıyam Günəş yandıranda ana torpağı ay Zeynal Duman olmalıyam, çən olmalıyam Zirvədən salıbdı yolu babalar Fikri kəmal ilə dolu babalar Müqəddəs yaşayıb ey ulu babalar Mən də fitnələrdən gen olmalıyam Kədər toy gətirməz, düyün gətirməz Sükunat dünyaya bürün gətirməz Qəmgini insana ağ gün gətirməz Bəhmanam elimdə şən olmalıyam Bəhmanam elimdə şən olmalıyam Sağ olayın, Namıq müəllim Buyur, Allah əmr versin sən
səhman olsun əhdi Canım senden kurtulsun Sarı çekme yırtılsın Ala göz canım senden kurtulsun Benle başka yar sevsen Ala göz şirin dilin tutulsun Benle başka yar sevsen Ala göz şirin dilin tutulsun Bu ne kaş bu ne göz bu ne sürme Təşəkkür Zeynal, var ol əziz qardaşım, gözəl xanəndəmiz Zeynal Əhmədov, var ol. İkinci oxuduğum mahnı ilə bir mahnı idi ki, ilk dəfə işlədim, mən? Belə də da, Zeynal budur da, dostlar, görsən, işləmiş, sürünmüş mahnılar oxumur. Babə, gəl əzizim, gəl səndən də gözəl bir ifə işləyək. Albadar oxu ya. Əbəsinə, qobir, yəni, yeni bir səslərsiz siz, həmiş xoş ovqatda yeni bir səssiz, ha. Sonra mənim Kamil qardaşım, Kamil bugün cərməlidir, cəzası var onun. Sarabat edelim. Ha? Oho. Buyur. Babək Şuşalı. Gözəl sənə məlum olsun Alışıbam yanıram mən Gözəl sənə Məlum olsun Alışıbam Yanıram mən Ala gözləri Görəndə Canımdan Usanıram mən Ala gözləri Görəndə Canımdan Usanıram mən Hansı dağın malalısa Heyif mənlər alalısa Sən də yardan yaralısa Baxışımla tanıram mən Sən də yardan Yaralısan Baxışla Tanıram mən Müzik
Yağış gələcən, gələ kək otunu Gül qanışıq yolasan, kef çəkməyə yar Yoldaşın tən gələ Hər tərəfdə gül ətiri qoxuya Aşıq görən göz gedər mi yuxuya Hər tərəfdə gül ətiri qoxuya Aşıq görən göz gedən yuxuya Xanəndələr həzin-həzin oxuya Bəlkə tamaşaçılar dirsəklərə dincələ Çəkilib ərşə yuxun qan ağlayır can şuşasız Yata bilməz bilirəm məzarında xan şuşasız əman Seyidin naləsini eşitməyən ey binəva Ey Seyidin naləsini eşitməyən ey binəva Ağardın Saçlarının anamı seyran şuşasız Xəbər eylə Yaqban şikəs qalıb şikəsləmiz Ey, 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 ey
səxavətin məzarına çöküldürdüm an şuşasız. Xar olub, xar bülbül cıdı düzü qanarlıyı. Deməyin qabiləsiz, əsla qəzəl xan şuşasız. Əzinəm xəstəsi, oldum illər xəstəsi. O gün olsun ay Namiq qardaşım, Şamızdan, Qarabağımızdan oxunsun. Qarabağda şişəstəsi, ay ay başı dumanlı da. Come on.
Bəli, bax buna. Bəli, belə oxumaq. Maşallah olsun, eşq olsun. Bax, dəyəri sənətkarlarımıza. Bunların hər ikisinə sənətkar demiyorlar. Əziz sənətkar. Sənədə bəli. Elə mənim verişim elə ona görə. Zeynal sağ ol. Kamil qardaş sağ ol. Namik qardaş sağ ol. Təşəkkür. Zeynal elə xanəndələrdəndir ki, onu qoy deyim. Bəyək dedici o, Mirələm qardaşımı vurğuladın. Bəli. Bizim gözəl sənətkar qardaşımızdır. Zeynal qardaşımda da paxıllıq yoxdur. Və Pil usta, bu musiqiçilərdə belə bir şey var, aura var ha. Mən Zeynalı görəndə bax, bayaq nə dedim? Dedim ki, toy səsim yoxdur, fonoqram oxuyum, belə eləyim. Bunun o qədər müsbət aurası var. Bu yaxında da Şəmkirdə toyda olduq. Nə bilim, bir çox yerçəliklərində olduq. Yox lan, oxuyasın, narahat olma. Gələcəm, əl olacaq. Sağ ol Zeynal. Bax, bizim veriliş ona görə çox sevilir, baxılır. Çünki nə eksə oyaq da, yalandan nə bilim, efir gedir, efir xətinə. Kim gəlirsə bura deyirəm oxuy. Təmannasız sağıram evirəsə, təmannasız, elə bir özəl bir veriliş yoxdur ki, orada hansı ki, hər kəs bilir ki, maddiyyət rol oynayır. Amma sizin hər birinizin mənə təmannasız çağırmışam evirə. Bəli, ona görə də mən sizdən həmişə tələb edirəm və xayiş edirəm ki, canlı oxuyun. Çünki bu Azərbaycan xalqının, İrandan, Türkiyədə, mənim telefonum dağılır, hələ baş. Elə bir ölkə yoxdur ki, oradan zəhərlər gəlməyə. Çünki siz... Söz nəsil mənasında sənət göstərdiniz. Var olun. Əziz dostlar, muğam müsahibəsini hər zaman Heydər Əlifovun prezidenti, bizim vitsi prezidentimiz Meyirbağ xanıma Allah canı sağlığı versin. Hər zaman bizim bu muğamı oxuyanları söz nəsil mənasında qulaq asın dostlar. Sonra bir az tərəflən bir-birinizi. Mən Yaqub Məmmədov kimi bir böyük sənətkarı Ağgür restoranı var idi. Ora, o vaxt mən şəhərə tədə gəlmişdim. Getdim ora, mən məclisə dəvət etmişdilər. Dəfələrcə bunu deyirəm. Yaqub əmin kimi bir sənətkar restoranda orada gözləyirdi ki, görün bunu kim çağırıb qulaq asacaq. Tam səmmi deyirəm, amma o boyda sənətkar. Ha, Yaqub əmin kimi oxuyanlar hər əsrdə bir dənə ya gələ ya da gəlmə. Çətin gələr. Amma bugün siz, hər biriniz gəncsiz, hər zaman Mehriban xanıma siz təşəkkür etməlisiniz. Hər birimiz təşəkkür etməliyik ki, sizin artıq ucu muğam oxuyursunuz, siz dünyanın hər bir yerinə gedirsiniz. Muğam sənətinə o qədər dəstək oldu ki, Mehriban xanım, indi yüzlərlə, mən deyərdim, minlərlə muğam oxuyanlarımız var, sizlər üçün də yaşırışıqdır. Ona görə var olsun bizim Heydər Əlifovun prezidenti Mehriban xanım. Aşıq sənəti də 7 yarışma mən etmişəm, SMS-lə etmişəm. Amma həmi deyir ki, istəyirik ki, hətta aşıqlar birliyi də çalışır ki, SMS-siz aşıq yarışması etsin, edə bilmirlər. Hətta onlara dövlət bir məbləq də ayırır ki, onu etmək üçün etmirlər. Büdcə ayırıb etmirlər. Amma bir il mən bu yükü boynuma götürdüm, aşıq yarışmasını SMS-siz edəcəm muğam kimi. Sponsorsuz, asıl bu verişi, bu sənin ulduzun 8 yarışmamız gedir bu SMS-dən, amma köklə sazı 8 yarışmamız SMS-siz olacaq, əsl aşıqlar, səsinə güvənən aşıqlar, aşıqlar, elə belə dıngıldadım yox, heç olmasa saz salıb şey deyən, peşəkar aşıqlarımız, gəlin, efir boyu bizim əlaqə nümrələrimiz gedir, gəlin qeydiyyətdən keçin, burada aşıq ulduz kimi, Adalət Dəldağlı kimi, atam kimi, əsl sənətkarlar, ustad aşıqlarda səxal verəcəklər, daha sonra bal verəcəklər, daha sonra deməyin ki, ay, nə bilim, bizim SMS-imiz yoxdur, ay, bizim pulumuz yoxdur, elə şey yoxdur. Redak, əsl sənət qalib gələcək, indi redaktorumuz Zabir bəydən xayiş edirəm, anons gəlsin ekrana. Ardınca da reklamlar olacaq. Reklamlardan sonra Kamildən də gözəl bir ifə işləyəcək və bizim bu balaca balamız Namik müəllim, deyir, mən doxumağa gəlmişəm, Ağcabəddən gəlib. İndi diqqət mantora, anosları izləyin, əziz dostlar və qeydiyyatdan keçmək üçün əlaqə nömrə var. Səhv vura bilərsiniz. Qorxud yadigarı, sazın sehrinə qoşul. Aşıq Namik Fərhadoğlu, Kökülü Sazı televiziya yarışmasının növbəti mövsümünə istedadına güvənən saz ifaçıları və aşıqları dəvət edir. Kökü dəlillərə yol açılmış, gələcəyə mirasdır. Kimi sazı yaraşıq bilir, divardan asar, kimi meydana gəlib, köksünə basar. Kökümüzə bağlı yarışmaya qatıl. Əsas odur ki, sazın saz olsun. Kökdən gəl. Köklən gəl. Liderə gəl. Köklə sazı. Qalibə avtomobil hədiyə olunacaq. Əlaqə nömrəsi 050-733-3343. Müzik
təşəkkür dostlar. Reklam arası Azərbaycanımızın o yeri olmadı ki, oradan zəhərlər gəlməyə. Təbii ki, efir boyu mənim əlaqə nömrəm gedir. O qədər yüzlərlə insanlar zəhərlər vurur, hələ düşə bilmirlər. Hər kəs təşəkkürünü bildirirlər. Şuşamızı, Qarabağımızı deyir belə. Hələ bəzi insanlar var deyir, biraz kövrətdin bizi. Bəzi insanlar deyir ki, təşəkkürünü bildirir. Bəzi insanlar deyir, keyfimiz yox idi, dinlədik. Ovqatımız daha da xoş oldu. Təşəkkürümü bildirəm sizlərə. Və Sənin Ulduzun 8 yarışmamızın seçimi gedir, əziz dostlar. Gözəl səsi olan müğənnilərimiz, əlaqə nömrələr gəlsin. Gözəl səsi olan müğənnilərimiz, musiqiçilərimiz, saz, tar, gitara, qarmon. Əlaqə nömrələr gəlsin. Və gözəl musiqiçilər də hətta qoşula bilərlər. Tar, qarmon, gitara, yəni Sənin Ulduzun yarışmasına. Və gözəl səsi olan müğənnilərimiz qoşula bilərlər. Ümumilikdə Azərbaycanımızın efir boyu səslənirəm. O bəzi verişlər var da üzr istəyirəm. Millətin zövqünü körüyür, o verişlərə getməyin. Mən sizə məsləhət görürəm ki, elə bax mənim verişimdir. Qardaş kanalların birində ovqat verişi var Siyarə xanımın. Bax belə səviyyəli, samballı verişlərə gedin. O səhər efirləri var, yuxudan durursan, boşanmadan, evlənmədən. Bax elə o verişlərin adını nə deyim? Səviyyəli veriş deyim, yoxsa səviyyəsiz veriş deyim, bilmirəm. O verişlərə getməyin. Bir halda ki, siz gedirsiniz oraya efirə, Aşıq Namir əlaqə gəlsin. Bir halda ki, o verişə gedirsiniz, sizi qalmaqala gətirirlər. Mənim özüm, məsələn, bu boyda illərdə xidmət edən bir adam bir verişə çağırlar. Namiq filan kəsin qızınla evlənir. Namiq var, sən Namiq kimlə evləndir, sənin nəyə lazımdır? Sən Namiqin sənətindən danış, Namiqin gördüyü işlərdən danış. Nə bilim, bir dırnaqarası saytlar var. Evdə bir dənə Instagram asır. Keçən əvvəl bir qız gəlib bura bizim verişimizə. Geyimi xoşuma gəlməyib. Deyirəm, bu geyimdə gəl. Qız bir dənə söz deyir orada. Onu götürüb, Aşıq Namiqə falan kəs nə dedi? Sənin barmağın çürüsün. Jurnalist. Sən jurnalist deyilsən. Jurnalist adına siz böyük bir ləkəsiz. Yəni, belə şeylərdə yazmaq lazım deyil. Namiq bilir ki, kimi necə təqdim eləmək lazımdır və bizim verişə kimlər gəlməlidir. Belə. Gəl görüm, bala, Namiq müəllim, bu qız qov bir bənd oxusun, görüm, oxuya bilirmi? Ağcabəddən gəlib. Sonra Kamil qardaşımızdan da gözəl bir... Sarı bir oxu görüm. Ömür sürmeydi rahmet, ömür sürmeydi.
Təşəkkür, mən sizi gələn həftənin ikinci günü dəvət edəcəm, yenə oxuyarsınız. Kamil, buyur. Bir şən mahnı ilə hava-havanı dəyiş. Əziz tamaşaçılar, sizlərlə sağollaşırıq. İnşallah gələn həftənin bazar ertəsi sizdən görüşəcəyik inşallah. Veriliş o qədər gözəl, maraqlı keçdi ki, saat yarım görürsünüz necə keçdi. Buyur Kamil. Ne üçün bəs gözlərin heç gülməz? Yoxsa mən duymuram edin sən mənə qəz? Ne üçün bəs gözlərin heç gülməz? Yoxsa mən duymuram edin sən mənə qəz? Gözlərin heç gülməz. Nə üçün bəs, nə üçün bəs, nə üçün bəs? Gözlərin, gözlərin heç Gözüne, vurulma gözüne, o da ne gözüne, mühtezal.
güzel ne var?